kim bizim vətəndaş olmaq istəmirsə, yol bağlı deyil, açıqdır, gedə bilərlər. Ya özləri gedə bilərlər, heç kim onlara maneçilik yaratmayacaq. Ya sülh məramların o tent altındakı yük maşınlarında gedə bilərlər, avtobusda gedə bilərlər. Yol açıqdır. Dövlət başçısından qəti və konkret tələb. Ya Azərbaycanın qanunlarına tabi olub yaşayacaq, ya da ki yol açıqdır, gedə bilərsiz, dedi. Və əslində ölkə prezidentinin bu mesajı beynəlxalq hüququn əsas təməl prinsiplərindən biridir. Və bütün dövlət xalqlar üçün də keçəridir. Yəni, əgər bir toplum başqa bir dövlətin ərazisində yaşayırsa, onun qanunlarını tanımalıdır. Bayrağı altında yaşamı özü-özünə təlqin etməlidir. Yox edə bilmirsə, onda çıxıb getmək ən optimal yoldur. Bax, bu baxımdan da dövlət başçısı çağırışında tam haqlı və əsaslıdır. Azərbaycan Xankəndi və ətrafında yaşayan erməni əsilli vətəndaşlarımızı öz yurisdiksiyamız altında yaşatmağa, onlara lazım olan bütün məsələlərdə yardımcı olmağa hazırdır. Amma seçim də çox aydındır. Əgər orada yaşayan ermənilərin bir qismi Azərbaycan dövlətinin bayrağı altında yaşamaq istəmirlərsə, onlar onda Ermənistana gedə bilərlər, yaxud da ki, erməni diasporasına qoşula bilərlər, seçim onlarındır. Burada məsələ çox aydındır. Azərbaycan dövləti həmin bizim erməni əsilli vətəndaşlarımıza maksimal təklifini edib. Seçim hal-hazırda onlarındır. Mənim dedirəm ki, onların mütləq əksəriyyəti Azərbaycan dövlətinin vətəndaşları olacaqlar və bizim bu cəmiyyətin bir parçasına çevriləcəklər. Siyasi təhlilçilər prezidentin xüsusi vurğuladığı daha bir məqamın da sülhlə bağlı erməni tərəfinin tərəddüdlərini dilə gətirməsini göstərirlər. Dövlət başçısının Ermənistan dövlət kimi özünü qorumaq istəyirsə, onu çökdürən bu müharibəni saxlamalıdır deməsi əslində bir hədə deyil, sadəcə xəbərdarlıqdır, deyə analitiklər qeyd edirlər. Sülh müqaviləsi nə qədər gec imzalansa, o Ermənistan üçün daha ağır şərtlər altında imzalanacaq. İkincisi, hesab edirəm ki, dövlət başçısının sözlərindən o mənanı biz özümüz üçün müəyyənləşdirə bilərik ki, Azərbaycanın öz legitim maraqlarının realizasiya istiqamətindəki fəaliyyətinə heç bir dövlət, heç bir güc mane ola bilməz. Azərbaycanın müttəfiqləri var, Azərbaycanın əsas müttəfiqi Türkiyədir, Azərbaycan beynəlxalq nizamı, beynəlxalq quruluşun əsaslarını bilir və həmin çərçivədə öz maraqlarını qoruyur, Zəngəzur koridorundan bağlı bütün addımları atır, artıq həmin koridorun Azərbaycan segmentində olan işlər böyük sürətlə gedir. Və Azərbaycanın burada realistik maraqları var. O da sirr deyil ki, hazırda proseslər o mərhələdədir ki, şərtləri əsasən Azərbaycan diktəyidir və əksəriyyət də haqlı və qalib tərəflə hesablaşmaqdan başqa yolun olmadığının fərqindədir. Qalır bunu etiraf etmək, bunun üçün isə yəqin çox gözləməyə ehtiyac qalmayacaq.